karlıdır bembeyaz Muroz'dan zirvesi. Yugarlıdır yurdumun harayı sesi. Her fesilde güzeldir çiçekli çemenler. Min hevesle vatanın sesini dinle. Hem mühteşem uğurlar kaleme öndedir. Bak kalbimiz bir vurur bir gedünür bir. Biz bilirik her uğur bir yeni zirvedir. Biz anılla fehredir duyuruk gurur. Sen tarihsen gelecek sefer bir gün gelecek ucalar zirvelere bizim ordumuz. Var olsun kolların var olsun yolların ucalar zirvelere bizim ordumuz. Tarihin hiç zaman sonmaya yaddaşı. Sen uğurla her zaman sevindir bizi. Sen tanıttır askeri serhetler aşarak. Hiçbir zaman silinmez yürekten izin. En mühteşem uğurlar gelemen öndedir. Bak kalbimiz bir vurur bir gödünür bir. Biz bilirik her uğur bir yeni zirvedir. Biz adılla fehredir duyuruk gurur. Sen tarihsen gelecek sefer bir gün gelecek ucalar zirvelere bizim ordumuz. Var olsun kolların var olsun yolların ucalar zirvelere bizim ordumuz. Mühteşem uğurlar kelebek öndedir. Bak kalbimiz bir vurur bir gedünür bir. Biz bilirik her uğur bir yeni zirvedir. Biz adınla fehredir duyruk gurur. Sen tarihsen gelecek sefer bir gün gelecek ucalar zirvelere bizim ordumuz. Var olsun kolların var olsun yolların ucalar zirvelere bizim ordumuz. Sen tarihsen gelecek sefer bir gün gelecek ucalar zirvelere bizim ordumuz. Var olsun kolların var olsun yolların ucalar zirvelere bizim ordumuz. Selamlar, saygılar, sevgili arkadaşlar, aziz Azerbaycan Türk milleti, dünyanın her yerine bizi görüp geçtiniz, hoş gördük, hoş gördük. Kurtuluş TV'nin kurulundayız, yeni bir danışman, değerli bir tanınmış ziyalımız, inşallah birazdan Sayın Elyar Kanunan'ın zarfları, Merkez Partiyası'nın merkezi şura uzun. Dostlar, bildiğiniz kimi 25 Mart, demek olan yürüyüşü işlere devam edir ve dostlarımız, ziyalılarımız orada çok zahmet çekirler, tanınmış şəxsiyyətlərimiz və gözəllik budur ki, bir çox partiyamız və ziyalılarımız hamısı bu araya gəliblər ki, 25 martın yürüyüşü çox güclü və gözəl olsun. Əlbəttə biz bu axşam iki konu görə danışacaq. Başqa qonumuzda ki, bildiğiniz kimi İranın, Quzey Azərbaycanımızın, Azərbaycanımızın Quzey hissəsinə çatdığı, orada öz bildiğiniz kimi əsgəri, ləşkərin deyək ya, hər nə ancaq ki, bu demolar son durumu Sayın Elyar Kamranından soruşacaq. Amma bildiğiniz kimi programımızın ən önəmlisi Bruxelles'in 25-idir ki, Sayın Elyar Kamranın cavablarından dediğim kimi inşallah o haqda danışığımız olacaq. Salamlar Sayın Elyar Kamranın cavabları, siz de çok hoş gördük. Öncədən istəşatçımızı bildirik, değerli vaxtınızı bizim üçün ayırıbsınız. Sayın Elyar Bey, bildiğiniz kimi az kalır, zaman getdikcə sürətlə gedir 25 Mart. Yaxınlaşır və gördüğünüz işler, zəhmətlər ki, çalışırsınız siz və digər dostlar. Bu haqda sizdən işləyək. Mən də öz növbəmdə sizə, siz dəvət etdiyiniz üçün təşəkkür edirəm və bizi izləyənlərə və həmçinin sizi də salamlayıram. Ümid edirəm ki, bu proqramımız yaxşı bir proqram olsun və izləyənlərə bir faydamız toxunsun.
Necə ki siz de işare elədiniz, az kalır 25 Mart'a. 50 günə yaxındır ki dostlarımızla beraber ve demek olar ki əslində 50 gündür. Bəli, üzə çıxan 37-38 gündür ki birgə fəaliyyət edirik ve hedefimiz de budur ki Güney Azərbaycanlıların təşəbbüsü ilə ve onların müdiriyyəti ilə Urupa'da ve özellikle Urupa'nın siyasi paytaxtında Azerbaycan'a layık ve adına ve namına ve şanına layık olan bir yürüyüşümüz veya rahpeymayımız veya aksiyamız olsun. Burada hedefler önceden bellidir ve dostlarımızın da müsahabelerinde, danışıklarında, videolarında ve herhalde soruştuklarında da işare edipler ki bu yürüyüş Güney Azerbaycanlıların tarafından belli hedefler için o cümleden Azerbaycanımızın milli hareketinde yaranan azatlık, adalet, milli hükümet şuarının emele getirmesi ve Avrupa'da bütün medyalara seslenme ve bizi eşidenlere seslenme ki bir Azerbaycan milli hareketinin istekleri bellidir ve herkes de bu şuarı eşittiğinde analiz etsin ve Azerbaycan'ın demek olar ki xülasa olunmuş istekleri bu üç kelimede görmek olar. Ve bu esasda dediğim kimi 38 gün resmi olarak bir araya gelmişik ve neçə seyirde demişik ki 500'e yakın insanlarımız bu aksiyanın tenteneli geçirilmesi için fəaliyyət edirlər ve müxtəlif dünyanın müxtəlif yerlerinden bura katılıblar ve fikirlerini söyleyirlər, tərhlərini, planlarını deyirlər ki, ne cür olsun ki Azerbaycanlılar ve Cüneyliler ve başka Türkler ki dünyanın başa başında yaşayırlar ve dəstəkləri keçir ve ha belə Urupada yaşayan Türkler eləyə bilsinler ki, bu hədəflərini önə çıxarsınlar ve istəklərini dünyaya tanıtırsınlar ve mərifi etsinler. Bu əsasda bilirsiniz ve bu sevindiricidir ki, dostlarımızın bu kadar destek vermesi ve himayet etmesi bunu gösterir ki, bu tərhə, bu yürüyüşe herkesin desteği ve katılmasını gösterir ve ürəkdən çalışmaları da buna bir subuttur. Bəzən de olur ki, her bir işte bazı insanlar vardır ki, katılmaz, ruhiyyəsiyle sazgar olmaz, ya gözü götürmez veya allanar, yapılanır. Belə de burada da görünür ki, bazen de bu şeytanətlər olur. Ama çok da değil ki, deyək ki, üstünde manol vermek olsun. Vardır. Onlar da inşallah yola gələrlər. Gələn ki, yürüyüşlerde, gələn ki, aksiyalarda bundan artık faydaları değer. Bizim burada olan hedefimiz Azerbaycan Milli Hareketinin isteklerini öne çıkartmaktı. Şahsi bir hedefler yoktu, şahsi bir kazancılar yoktu. Her neyimiz varsa milletimiz içindi ve birbirimiz içindi. Bundan yani ötesinde bir şeyler yoktu ve açık ve aşikar ve demokratik seviyede de bunu sabit etmişik ve pratik olarak da bunu encam vermişik. Yani demek olar ki biz gizli halette bir işler görmemişik. Bu grupta her bir təsmim için tutulur. Çağırışlar için indiye kadar bilirsiniz 5 tane çağırış verilibdir. Birincisi Azerbaycanlıların ve Cüneylilerin özellikle bir yere toplanıp bu aksiyanı keçirtmesini için bir çağırış verdiği ikinci halette vaqiyyatı budur ki, bizim özümüzden başka bir şəxsimiz, bir devlet, bir güce bağlı değiliz. Öz milletimizden, öz faallarımızdan, öz aktivistlerimizden, öz iş adamlarımızdan, öz milletimizden bir yardım desteği almak için o bir mali çağrış verildi. Sağ olsunlar, herkes elinden gelene kadar yardımları edir ve yardımlar yine de hemçinin devam edir. Üçüncü çağrış elə oldu ki, yer ve yer belli oldu, mekan belli olmuştu.
demək olar ki, izin çıxandan sonrakı Brüksel'de bir belli Luxemburg meydanından ve xiyabanından başlayacak ta Avrupa'nın parlamanın qabağına kadar yürüyüş devam edecek. Saat 2'den 5'e kadar Avrupa'nın merkezi saatiyle yürüyüş devam edecek. Bunun da bir çağrışı çıktı. Sonra bütün medyalara bir çağrış verildi ki, sizin desteğinizi isteyirik ve bu yolda bu yürüyüşte bize yardımcı olun. Haberlerin yayılmasına biz siz medya savaşı başka bir savaştı ve burada bizim istediklerimiz medya el çatma için mecburen obri aksiyalardan ya obri milletin veya demirler merkezi farsı veya başka bir ceryanlardan farklı olarak bizlere özellikle de çağrışlar biraz. Beşinci çağrış bilirsiniz ki gayri fars milletler veya herkesi azatlığa ədalətə inanır. O milletler, o fərdlerden de isteyimiz olur ki, bu yürüyüşe katılsın. Ve İran'da başka milletler, özellikle Ərəblərlə, Bəluçlara da dəvət olunub ki, bu aksiyada iştirakları olsun, bize yardımcı olsunlar. Başka milletler de isterseler katılırlar, istemezler ki, ayrı. Bu 5 tane indiye kadar çağrışlar verildi. Muhtelif gruplarda bilirsiniz ki, toplantılar keçirirsiniz, özünüz de o toplantılarda olursunuz ve neler baş verir görürsünüz. Özellikle burada iki meseleye çoxlu vurgulayırlar ve dostlarımız da bunun üstünde təkid edirlər. Biri budur ki, bizim esas şuarımız azadlık, adalet, milli hükümet ki, bunu uca sesinden orada yürüyüşün hem başlangıcında, hem o yer devamında ve hem stage'de ve hem danışıqlarda, hem qətnamədə bunlar getirilmelidir ve uca seslen demelidir. Ve ikinci mozu her bir milletin, her bir hərəkətin özüne göre özel bir simgesi olması lazımdır ve indilik bizim Güney Azərbaycan Milli Mücadilə bayrağımızı orada kaldırmakla dünyaya sabit edirik ki, Güney Azərbaycanlıların 40 milyona yakın bir millətdir ki, heç bir hukuk yoxdur. İran'ın demək olar müstəmirəsidir ve İran indiyə qədər sessizce ve bazen de sessizce bu zulmü bu millete qail olubdur. Ve bu millete de devam edir ki, heç bir hak ve hukukuna el tapmasın. Ve esas da dediğim unvanda bu iki mesele çok önemlidir. Ve onun yanında da nice demek olar hedefler vardı ki, herkes de bilir bu yürüyüşte dostlarımızın bazı tabirleri bizim geçmişte Babək Qalasındakı olan yürüyüşümüz necə dünyaya səs aldı ki, Cüneylilerin belə bir yürüyüşleri olur, Cüneylilerin belə bir birlikleri olur, Cüneylilerin belə bir toplanmaları olur. Qurultay deyirdiler orada o zaman. Ama indiki o zamandan beri çok baskılar altında kaldığı için, çok fişarlar gelirdi, çok təzyiqlər olduğu için belə bir yürüyüşler olmadı. Brüksel'de başlanılan bu yürüyüş bunu gösterir ki, bundan sonra da başka yerlerde de bu yürüyüşler devam edecek, bu rafiyemaylar devam edecek. Ta Azerbaycan'ın milli hareketini, Azerbaycan'ın milli isteklerini dünyaya çatdıraq. Ve bundan müxtəlif dedim ki, təbirlər olur ki, biz buradan başlayırıq, Təbriz'de bitirəcəyik ve Azerbaycan'ın haklı sesini her yere ucaldacağız. Ve esas da bu kurucuların birisiz bu aksiyanın, bu rahbi mayının, bu yürüyüşün iki sözcüsü var ki, koordine merkezinde təyin olunubdur veya seçilibler biri Salih Bey Kamrani'dir, ikincisi Şerife Hanım Cəfəridir. Burada iştirak edenler her şahs bir Azerbaycanlı olarak, bir Cüneyli olarak burada iştirak ediblər. Keçmişdə nə simətləri var idi, nə işlə məşğul idilər, bunlardan asılı olmayaraq öz fəaliyyətlərini davam edirlər. Ve burada yani əsli mətləb budur ki, Azerbaycanlıların səsini her yerde ucaldaq ve her yerde bu səsi elam edək.
Ve her bir Azerbaycanlılara da demek olar imkan dairesinde vəzifəsi bu olur ki, bu yürüyüşe katıla. Dostlarımızın bəzisi deyirlər ki, bunun əmma bir gəl gətirməyə söz yoxdur. Vaxtınız varsa katılın. Burada bir şəxsi mənfəətlər yoxdur. Özel bir mənfəətlər yoxdur. Əgər bir mənfəət varsa, əgər bir uğur varsa, əgər bir qazanc varsa, o da Azərbaycan adına bitəcək və Azərbaycanın namını ucaldacaq və Azərbaycanın istəklərini mətrəh edəcək. Bundan başqa bir istək yoxdur. Allah etməsin, iştirakımız az olsa, yəni gücür olsa ki, biz görünən o təxmini verdiyimiz və zihnimizdə tutduğumuz insanlara qatılmasa, bəlkə bundan artıq çalışmamız lazımdır. Bəlkə bundan artıq millətimiz niyaz etməlidirlər ki, varlıqlarını qorumaq üçün, özlərini ispat etmək üçün, özlərini göstərmək üçün, bilirsiniz, güc dəngələrini və demək olar özü sabit etmək üçün meydanda olman lazımdır. Heç kəs evdə oturmayla, heç kəs fəaliyyət etməməzliyinə ona haqq qail olmurlar. Haqq o zaman alabilirsen ki gücün vardır. Ve gücün olmayı da huzurunla sabit eləməlisən. Bizim indiki bu şəraitdə Fars medyası oradan boykot edir. Başqa dövlətlər oradan boykot edir. İranın cəryanları müxtəlif yerlərdən bizə baskı vardır. Qonşu millət bizim torpaqlarımıza göz tikiblər. Onlarla da savaşdayıq. Milletimizi bu yüzyılda asimile etme siyasetiyle milletimizin özüyle meşgul edirlər. Ve İran'daki görsüz vəziyyəti ne cürdür ve ne faaliyetler edir. Bu esasda çoxlu müşküllerimiz var ve çoxlu dəlillerimiz var ki, bu aksiyaya qatılmayımız vacibdir. Ve sağ olsunlar, çeşitli teyiflerden, gruplardan, insanlarımızdan, şəxsiyyətlerimizden bu aksiyaya görüntülü olarak, video olarak, ses olarak, manevi, maddi desteklerini verirler ve devam edirlər de. Ve bunu gösterir ki, yine de benim sözüm tekrara gelmesin. Bunu gösterir ki, bu işe ne kadar Azerbaycan Milli Hareketinin, Azerbaycan Türk Milletinin ihtiyacı var imiş. Ve birlikler de belə bir işlerden, belə bir planlardan, belə bir tarihlerden ortaya gələr. İnsanlar eləyə bilər orada huzurunu, orada istəklərini, orada fəaliyyətlərini, orada işlərini tərif edib və qabağa apardıqlarında bu eləyə bilərlər, birliklərini də sabit edərlər. Və bu 38 gündə gözəlcə millətimiz, faallarımız qatılırlar, tərif verirlər, önəri verirlər, təklif edirlər, videolar hazırlayırlar, xəbərlər hazırlayırlar, mətbuatla danışırlar. Və demək olar ki, əllərindən gəldiyi qədər də musiqiyle və posterlərlə, şüarlarla istəyirlər ki, bu Azərbaycanın indiyə qədər bir çoxlu güclər ki, səbəb olubdur ki, səslərini azaldalar və ya demək olar səslərini kəsələr, bunları haykırarlar. Və Azərbaycanlılar Bruxelin xiyabanlarında neçə illik o sükutunu sındırıb və dünyaya bağıracaq ki, azadlıq, ədalət, milli hökumət Azərbaycanlıların əsas istəyidir. Və hər bir şəxs partiyasından, təşkilatından, mövqeyyətindən, yerindən asılı olmayaraq bir fərd olaraq orada iştirak etməsi indiki şəraitdə hər bir Azərbaycanlıların istəyidir və biz istəklərimizi, arzularımızı, xiyallarımızı meydanda olmaqla eləyə bilərik, göstərək və millətimizə bir umut və güvənc verək. Və bu ümidimiz və güvəncimiz gərək huzurumuzla ispat ola və eləyə bilək ki, dünyaya da uca səslən haykıraq, bağıraq, səslənək ki, Azərbaycanın səsini heç kimsə kəsə bilməz. Azərbaycanlılar daha meydandadır, Azərbaycanlılar daha bir tarixi risalətinə dönübdür və istəyir ki, bütün istəklərini çəkinmədən uca səslə dünyaya səslənə. Buyurun, Araz Bey. Çox yaşayan insan Elyar Kamran Zafarıç geniş halətdə bütün yəni Araz Bey, mən sizin səsinizi eşitmirəm. mənim səsim gərək şimdi ola.
Mənim gəlir səsim olur sizdə. Yok, sensiz yoktur. Bilmirəm. Çünki bu mikrofon da açıqdır. Ehtimalən səs sizə biraz uzaq gəlir. İndi necə? İndi səs düzəldi. Sessiz yoktu. Hiç musiqinin de sesi yoktu. Ben bilmiyorum, benim sesim gelirdi, gelmirdi. Səsi bağlıdır ama mən, sizin səsiniz gəlirdi, bəli. Bir programına bakın. Halayın sesi her fesilde güzeldir, çiçekli. Şem ses düzelir sayın kameranı. Yani ses problemi hallolmadı. Araz Bey. Benim sesim gene ola sayın kameranı indi. Benim sesim geleyim yola. Alo. 1-2. Herhalde aziz izleyiciler, ben Araz Bey'in sesi bana gelmir. Belki bir tekniki sorunlardan dolayı olarak sesleri gelmir. İnşallah tezliğinden halleder. Biz siz Araz Bey'in sesi gelene kadar ben o boş vaxtdan istifade edeyim. Bu aksiyanın kalan nüktelerini de deyim. Ben başardığım kadar, bildiğim kadar biz siz İndiniz, indi ses geldi. çoktandır ki Araz Bey, siz danışın, bir sessiz görüm eşitirəm. Ha, indi geldi ses. Yok, sizin sessiz yoktu. Allah Allah, bu ne demek? Bir, iki. Ben bilmiyorum Yani mesela. siz, milletimiz değerli, bizi işitenler, Araz Bey'in teknik sorunları olduğu için sesi bana gelmir. Size gelirse Ben yazın. bir, iki. Bir, iki. Sesi bana Ben gelmir. bakım bir aile yerden Size belki ayak gelirse uydurak inşallah şey. yazın. Aa benim sesim var. Benim sesim şey YouTube'da var. Dostlar eşitirler. Siz... Eşitmem ama ben daha doğru olarak o danıştığımız esas da bu kalan cümlelerimi de 25 Mart hakkında diyebilirim. Deyim. Ondan sonra çetim ikinci mozuya. Siz başınızdan işaret eləsəniz ben bilirim. Benim... Bəli, 25 Mart hakkında demeliyim ki, bəzi dostlarımızın bilerek ya bilmeyerek bəzi sözleri getirirler araya. O da budur ki, olmayan sözleri, olmayan işleri, olmayan cereyanları bu aksiyaya karıştırmak istiyorlar. O da budur ki, ne filan teyfler, filan milletler, filan teröristi gruplar bu aksiyada destek verirler. Tamamen sözcülerimiz de neçə seri deyiblər ve biz koordinat merkezinde olduğumuz için ve beri başından da bu faaliyette olduğumuz için demek ki yalan ve iftiradan başka bir şey değil. Bu Azerbaycanlıların, özellikle Güney Azerbaycanlıların teşebbüs ettiği bir aksiyadır. Heç bir mərkəzgara, heç bir teröristi grupların burada heç dəxli, təsərrüfü yoxdur. Eğer bir Azerbaycanlı olarak bir-birimizə inanırsa, bunu inanmalıyıq ve zatda da göstermeliyiz ki, aksiyada da göstermeliyiz ki, bizim hərəkətimizin, bizim fəaliyyətimizin, bizim şüarlarımız necə səslənəcək? Hər bir işin təbii olaraq iradları da ola bilər və demək olar ki, onun güc nöqtəsi de ola bilər. Bizim təbii ki, neçə illərdən sonra Azərbaycanlılar öz adlarını bir aksiya keçirirlər. Bunun əl-ələ verəcəyik gələn aksiyalarda, indiki bu aksiya bizə bir örnək olacaq. Birə bir şahid olacaq ki, gələcəkdə aksiyalarda iradlarımız olmasın. Amma iradlarımızı təbdil eləməyək bir nifrətə, iradlarımızı təbdil eləməyək bir düşmanlığa, iradlarımızı təbdil etməyək qarşımızdakı olan insanın bizim düşmanımızdır. Hər halda dostumuzdur, öz millətimizdəndir.
eləyə bilərlər, iştirak eləyə bilərlər, çoxlu cüzi işlər də görə bilərlər. Hədəfimiz bu olsun ki, bir-birimizin islahımızda, bir-birimizin güclənməmizdə, bir-birimizlə birgə fəaliyyət etməkdə bir-birimizə yardımcı olaq. Mən çox bu mövzuda danışmaq istəmirəm. Deyəcəyim budur ki, Avropada yaşayan Azərbaycanlılar ki, ürəkləri vətənimizə çırpınır, ürəkləri millətimizə çırpınır və bu asimilyasiya siyasətini və habelə bu təbrizi aradan qaldırmaq üçün azadlıq, ədalət və milli hökuməti qurmaq üçün gərəklidir ki, Brüksel xiyabanlarında ucaq səslə bu şüarlarımızı səsləyirlər və huzurları ilə hər kəsə elan edirlər ki, Azərbaycan daha hər zamandan güclü meydanlarda vardır. Əminəm ki, bunları, bu istəkləri, bu işi Azərbaycanlılar görəcəklər və hər kəsə sabit eləyəcəklər. Sayın İnşallah. Araz bəy, sizin səsinizi eşitmirəm amma Ama ses var sizin sadece. ikinci mövzu üçün danışmak istəyirəm. Eğerse izin verseniz, Buyurun. başınızdan bir işaret etseniz, ne bilirim. Benim Biz aziz izleyiciler, ikinci mövzumuz bizim buydu ki, İran'ın yeni təhərrükatı, yeni şeytanatı ve demek olar ki, Azerbaycan'la Ermenistan arasında bir anlaşma vardı, qərardat vardı, bir öz aralarında bir danışıklar, müzakirələr olubdu neçə savaştan sonra onu icra etmeye. Bu arada üçüncü qozuna çıxır İran adındakı bilmir nə işləyir. Gerçek meseleler budur ki, Azerbaycan istəyir bütün torpağını, yani torpaq bütünlüyünü koruyor. Ve beynəlmiləl sənədlərə dayanarak Qarabağ Azerbaycan'ın ayrılmaz hissəsidir. Və ermənilər de bunu neçə seri qəbul eləyiblər. Və özləri de bilirlər ki, ora Azərbaycan torpağıdır. Və Azərbaycan bəri başından və 2. Qarabağ savaşından da bu müqavilələri, bu anlaşmaları imzalamasında bunu göstərdi ki, mən bu istəyimdən geri oturmayacağım. Və bu məsələni də icra etmək üçün bir sıra imtiyazlar Ermənistana veribdir və bir sıra imtiyazlar Ermənistandan alıbdır. O cümlədən Laçın dəhlizində ermənilərin oradan rahatça gəlib getməsinə Ermənistana izin verməsi və onun qarşısında Zəngəzur koridorunun açılması bir anlaşmada vardı və bu gərək icra olunur. Ermənistan özü də bilir bu çətin iqtisadi durumda və beynəlmiləli səviyyədə necə haləti vardı. Bundan çıxmaq üçün məcburdur Azərbaycan və Türkiyə ilə anlaşa və bu iqtisadi durumdan çıxa. Bu əsasda müxtəlif yerlərdə Ermənistanın indiki Nəxusdu vəziri ya baş naziri işarə edib ki, biz beynəlmiləli usullara dayanaraq qonşu ölkələrimizlə rəvabitimizi düzəldəcəyik və rəvabitimizi yaxşılaşdıracağıq. Amma buna baxmayaraq, İran bu arada indiyə qədər o Zəngəzur məsələsi araya gəldiyindən olmadığı işləri, əlindən gəlmədiyi işləri də görüb. Araz qırağında gedib manor verməsi və ya gəlib orada tətbiqat keçirməsi və ya son gün, yəni dünəndən bəri Dizfuldakı olan bir ərtəş uçağının uçmasını ki, Təbriz adına sosial mediada yayması və bir cür işarə etməsi ki, biz Ermənistan bizim qırmızı xəttimiz olubdur və biz izin verməliyik. Bu əsasda İran istəyir bunu deyək ki, mən də varam. Amma görünən budur ki, İranın nə nizami təbanı var, onu başqa bir ölkə ilə savaşa girə və nə də demək olar ki, ekonomi durumu onu bu halətə gətirə bilər ki, gələ bir başqa ölkə ilə savaşa keçə. Onun arasında iki, özəlliklə Azərbaycan kimi bir ölkə ilə ki, 40 milyondan çox
Azərbaycanlılar İran içərisində yaşayırlar və İkinci Qarabağ Savaşında da isbat etdilər ki, İranın tarixi və demək olar ki, strateji siyasətini dəyişdirərlər və İranın Ermənistana yardımının qabağını alırlar və 4 il Azərbaycanlıların etirazları səbəb oldu ki, İran bu siyasətindən geri otura və bir bəyaniyə verə ki, mən Azərbaycanın yanındayım, Ermənistanın yanında deyiləm. Bunu göstərir, bilir ki, əgərsə belə bir iş olursa, Azərbaycanlılar bundan əl çəkməyəcəklər və Azərbaycanlıları qarşısında görəcəklər. Və keçmişdə də bildiyiniz kimi bir hashtag çıxmışdı. O da buydu ki, demək olar ki, biz Azərbaycanın tərəfdarı deyirik. Biz Azərbaycanın özüyük. Araz bə mən səsim gəlir. Bildim sizin səsiniz mənə gəlmirdi. Nəysə mən biraz deyim, siz sonra devam edersiniz. Mikrofon sizde bağlıymış, şimdi açıksın. Bəli, bu məsələ çox açıqdır. Azərbaycan iki parçayadadır. Biri Naxçıvanla, biri Azərbaycan özündəki olan ki, neçə dənə şəhər vardı. Tarixi səbəblərdən keçmişdə 1920-dən sonra gəldilər Zəngəzuru Ermənistana verməklə Azərbaycanın torpağını böldülər. Amma 2020-də anlaşmalarında buna təkid ediblər ki, Azərbaycanla Naxçıvan arasında Zəngəzur koridoru ilə bir bağlantı qurulacaq. O koridorun icra olunması da həm Ermənistan üçün xeyirlidir, həm Azərbaycan üçün, həm Qafqaz məntəqəsinin demək olar ki, gəlişməsində çox fayda vardı. Həm bir keçmişdən tarixi bir yol var orada, həm keçmişdən tarixi bir koridor var orada. Əvvəl Qarabağ savaşında onlar bağlandılar və ya demək olar İstiqlal alınanda bağlandı. Amma sonra bunun icra olunması üçün anlaşma ediblər. İndiki şəraitdə baxdığımızda Azərbaycanın prezidenti Sayın İlham Əliyevin danışıqlarına diqqət etdiyimizdə və müsahibələrinə baxdığımızda çoxlu işarə edibdir ki, biz bu koridoru açacağıq istər rahatca, istər çətin yoluna. Və rahatcası budur ki, Ermənistan məcburdur öz bəqası üçün bu koridoru açar. Azərbaycan da deyir, daha mən üçün anlaşma imzalamışam və bu anlaşmanın icra olunması üçün gərək koridor açıla. Və bu koridorun açılması da dediyimiz əsasda çoxlu xeyirlər vardır. Və bugün sosial mediada və ya demək olar İranın bəzi əmniyyəti qüvvələrinin tərəfindən xəbərlərin yayması və Qarabağ ərazisində İranın şeytənət etməsi bunu göstərir ki, İran da istəyir özünü bir oyunçu kimi orada göstərə. Amma keçmişdə təklifləri, pişnahatları qəbul etməmədiyi üçün və müxtəlif bu 2 ildə olmayan hərəkətləri ki, İran düşmancasına Azərbaycana qarşı edibdir və bugünkü o Fəth su ayəsini orada oxuması bir dənə Şiə dövlətinin qarşısında bir Erməni dövlətindən himayət etməsi İranın ən çirkin siyasətini göstərir. İnsan ya bir devlet necə özünü gətirə bilər bir millətlə ki, müştərək millətlər var, güneylilər, kuzeylilər bir millətdirlər ki, cəbri tarixindən bir-birindən ayrı düşüblər. Bunların qarşısında düşmançılıq etmək, bunların qarşısında bir xəsmanə rəftar etmək, yəni ələni halətdə Ermənistandan himayət etməsi bunu göstərir ki, İran dövləti daha o ağlını əldən verib və İranın teorisyenləri ki, İran şəhərlərinin əlində giriftar olubdu, nə etdiklərini bilmirlər. Bir gün görürlər orada teroristi qruplar yaratmayla, bir gün görürsən
bir sifarətə həml etməklə bu düşmançılığını göstərir və özəlliklə bu günlərdə müxtəlif bahanələrlə Azərbaycanı hədəf almalarında hər kəsə bəllidir ki, İran Azərbaycanın qarşısında daha zəif qüdrətinə, zəif halətdə durumda olduğu üçün bu cür şeytanətləri edir. Və mənim son Sayın Araz bəy, son sözüm bu olsun. Əgər sizə ayrı sualınız varsa, buyurarsınız. Bu koridor xoş ya pis açılacaq. İranda heç bir nəqşi olmayacaq. Əgərsə İran bu koridorun açılmasında şeytanətli eləyə bir savaş elan edə və ya bir dəstək, bu açıqcası İran açıqca Ermənistandan himayət eləyə bilməz. Keçmişdəki alətlər kimi gizlin və yer altı himayətlərini edə bilər. Onu da daha indi bu milli həmcüneylilərin güclənməsi, həmcüneylilərin özünə aid olan mediyası və faallar tərqiqinə onun qarşısı alına bilər. Və İran demək olar ki, burada özünü pis eləyir. Bəli, ağılsızlıq elə, dəlili eləyə, bu açıqcası deyim, birdən Azərbaycana bir həmlə eləyə ya bir şeytanətli eləyə özünün sonunu gətirər. Və necə də ki, başqa yerlərdə də bu işə əməl etməsi ilə göründü ki, bu işdə necə zərərli çıxıb. Sayın Anaz Bəsin səssiz gəlir fikirdə, buyurun. Təşəkkür edirəm Sayın Elia Kamran Zarpağa. Çox gözəl məsələni açıqladınız. Gerçəkdən Güney Azərbaycanın da məsələsi bu məsələ üstündə gətirdiniz ki, gerçəkdən sizə qatırıram. Ancaq Qarabağın ikinci savaşından sonra biz bunu yaxşı gördük. Güney Azərbaycan Milli Hərəkatı. Heç olan işi özlərini Milli Hərəkatı da görmürlər. O millət ki, var bəzən hala ola bilər ki, fikirdən, bilməm, hər hansı məsələ ilə Milli Hərəkatı ilə bir olmasınlar, ayrı fəaliyyət eləsinlər. Onlar da yığışdıra bir toplum halatında Qarabağ məsələsində himayət elədirə və çox demək olar açıq sözlərini də elan elədirə ki, biz siz də işarə elədiniz, biz Azərbaycanın özü yox. Yəni bunu elan elədirir. İran dövləti bilmirəm, gözdağı istəyir versin, yox, siz də işarə elədiniz. O güc, gərsəşdən o güc yoxdur. Bir gün gəlsin, gəlsin, bir hər hansı savaşa. Bu iqtisadi lazımdan biz bilirik İran nəcirdir. Silahların biz bilirik ki, şah zamanından qalan köhnə silahlardırlar. Dünya neçə ildir İran tarixindədir və biz bilirik silah ala bilmir. Özü düzəltdiyi silahlardır ki, istəyir məsələ vursun, Ərəb körfəzinə, xərzinə gedir düşür, ondan da bir kilometrlər o yana. Yəni bu açıq aydın medialarda, öz medialarda bəzən bunu elan edirlər. Ki, biz şikəs yemişik həm xarici lazımdan, həm içəridə. İran istəyir bu məsələ ilə siz də işarə elədiniz. İçəri problemlərin, içəri müşkilər içində vardır. Bunların üstün ötürsün və hər hansı bir ölkə ilə ala dil ucu savaşa girsin. Yəni, gerçəkdən o gücü yoxdur. Gəlçin üçün Azərbaycanın özünə görə mütəfiqləri vardır. Pakistan burada vardır, bu yanına Türkiyə vardır ki, bugün silahatan İran nədir? Ki, İran, Ermənistan və Azərbaycan məsələsində dixalət eləməsin. Yəni, bunları üst-üstə qoyanda İranın heç bir durub qıraqdan baxmaqdan sonra ayrı bir yol yoxdur. Hala Ermənistan da bu məsələdən faydalanır ki, bəli, bir öz nəzərində qorxu versin Azərbaycana, baxın, əgər mənə gəlib istəsən orası torpaqları ilə alasan, İran mənim yanımda. Çox, demək olar, məsələnin hamısına siz işarə elədiniz, Sayın İlyar Kamran Zarpağa. Mən sizə təşəkkürümü bildirirəm. Hər hansı sözü, bəhsi var əgər bu məsələ üçün onu eşidək, daha sizi çox yorub və vaxt izləyək. Çox sağ olasın. Bir də məsələ var, o da budur ki, İran özü bilir ki, Türkiyə ilə Azərbaycanın arasında bir Şuşa anlaşması vardır. Rahatcası bu, hələn indi bu propaganda saldığı içərdəki olan öz tərəfdarlarına ki, məmulən İranın siyasətini yönətənlərin belə bir propagandaları olur. Bir zaman gedir Körfəzdə bu işləri görürdü Xəlicdə. Bir zaman gedirdi Arağın qabağında, bir zaman gedirdi Ərəbistanın qabağında. Hamısının nəticəsi bəlli oldu ki, neçə evdən sonra özləri işarə etdilər ki, biz iştiba eləmişik. Yəni, bu siyasətdə iştiba iş görmüşük. Azərbaycanın qarşısında da elə bunu da gec-tez özləri dilə gətirəcəklər ki,
yanlış bir işdədirlər. Çünki bilirsiniz, daha Azərbaycan nə bildir ki, keçən ildəki Azərbaycandır, nə 30 il bundan qabaqki Azərbaycandır. Azərbaycan güclü bir dövlətdir, Azərbaycan güclü bir ölkədir. Hər sahibdir. İran özü də bilir ki, get-get ora meydan oxuyan, bura nə cür deyim, bir şətəl atan öz müəllimlərinin hüququnu bayramdan 3 gündür keçib ödəyə bilməyibdir. Yəni bu durumu budur. İqtisadi, ekonomi durumu budur. Gəlib bu başqa bir ölkə ilə savaşması, başqa bir ölkəyə şətəl atması biraz ağla sığmır. Təbii ki, İran siyasətlərində həmişə belə bir propagandalar olubdur. Və bir nöqtədə bunu deyim ki, Türkiyənin xarici işlərinin bəyannaməsi İrana böyük bir gözdağı oldu ki, siz Azərbaycana yan gözündən baxsanız, bizlə də tərəf hesabsız. Bunun üçün İranla Azərbaycan arasında heç bir savaşın olması ağla sığmır. Amma siyasətdə və heç bir şeyi qəti olaraq demək olmaz. Necə ki, Rusiya ilə Ukrayna arasındakı savaş heç kəsin ağlına çatmırdı. Dəli və ya siyasətdən uzaq olan qeyri-məntiqi bir işlərdə qabağa gəldi. Bu işlərdə ola bilər, amma məntiqi qabağa getsən, ağılla qabağa getsən, İran da vəzin bilir nə cürdür, Azərbaycan da bilir, İranın o hətta təvanında deyil ki, başqa bir ölkə ilə özəlliklə Azərbaycanla bu cür bir münaqişəyə və ya savaşa və ya müharibəyə keçə bilər. Buyurun, çox sağ olasın. Bəli, çox yaşayın Sayın İlyas Kamran Zafarov, təşəkkür bildirirəm. Siz dediniz ki, İran heç vaxt düşmançılığın Türk millətindən gizlətməyibdir. Hər zaman elan edib ki, mən bu məsələdən çəkinmirəm. Azərbaycanın demoqlar sərhədlərini heç vaxt rəsmiyyətə tanımayıbdır. Bu, İranın açıq fikridir ki, açıq və bilindirir. Sadəcə indi demoqlar Güney Azərbaycanın milli hərəkatı güclənməklə İran da bunları biraz aşağı istəyir əməl eləsin. Bu qədər. Yoxsa bu öncədən vardı. Sənə ilə Kamran sizdən təşəkkür edirəm və sevgili soydaşlar ki, oturub bu danışığı eşitdilər və gördülər və daha sonda da görəcəklər. Öz minnətdarlığımı bir daha bildirirəm. Sağ olun, yaşayın. Çox sağ olasınız. Siz də özünüzə yaxşı baxın. Yaşayın, təşəkkür edirəm. Karlıdır bembeyaz Murov'dan zirvesi Fügarlıdır yurdumun halayı sesi Her fesille gözeldir çiçekli çemenler Min hevesle vatanın sesini dinle Hem mühteşem uğurlar kaleme öndedir Bak kalbimiz bir vurur bir gedünür bir Biz bilirik her uğur bir yeni zirvedir Biz adınla fehredir duyuruk yurur Sen tarih, sen gelecek sefer bir gün gelecek Ucalar zirvelere bizim ordumuz Var olsun kolların, var olsun yolların Ucalar zirvelere bizim ordumuz Tarihin hiç zaman sonmaya yaddaşı Sen uğurla her zaman sevindir bizi Sen tanıttır askeri serhatlar aşarak Hiçbir zaman silinmez yürekten izin En mühteşem uğurlar gelemem öndedir Bak kalbimiz bir vurur bir gedünür bir Biz bilirik her uğur bir yeni zirvedir Biz adınla fehredir duyuruk gurur
Sen tarih, sen gelecek, sefer bir gün gelecek. Uçalar zirvelere bizim ordumuz. Var olsun kolların, var olsun yolların. Uçalar zirvelere bizim ordumuz. Muhteşem uğurlar hele ben öndedin. Bak kendimiz bir vurur, bir gedönür bin. Biz bilirik her uğur bir yeni zirvedir. Biz adınla fehredin, duyruk gurur. Sen tarih, sen gelecek, sefer bir gün gelecek. Uçalar zirvelere bizim ordumuz. Var olsun kolların, var olsun yolların. Uçalar zirvelere bizim ordumuz. Sen tarih, sen gelecek, sefer bir gün gelecek. Uçalar zirvelere bizim ordumuz. Var olsun kolların, var olsun yolların. Uçalar zirvelere bizim ordumuz.